Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Aynis Telekanalının keçmiş baş redaktoru Sevda Həsənova Prezident Administrasiyasının keçmiş başçısı Əli Həsənovu ittiham edərək qalmaqallı açıqlama verib. Onun sözlərinə görə Əli Həsənov istəyirdi ki, Aynisin sahibi Vahid Mustafayevin təsisçisi olduğu bütün nüfuzlu media şirkətlərini onun nəzarətindən çıxarsın və bütünlükdə öz nəzarətinə keçirsin. Stat. İstəyirdi ki, nəzarəti tam olaraq sahibinin əlində olan dövlətçiliyi, müstəqilliyi dəstəkləyən Vahid Mustafayevin əlindən Aynisi alıb, özü işlətməklə bir sıra ona sadiq və ya onunla əlbir olan dəstəklə Azərbaycanda hakimiyyəti ələ keçirsin. Statın sonu. Sevda Həsənova Əli Həsənovla bağlı son hadisələrdən təəccüblənmədiyini bildirərək, Həsənovu son hərəkətləri ilə dövlətin əleyhinə işləməkdə suçlayıb. Əli Həsənov Aynisi də almaq istəyirdi. Bu, prinsipial məsələ idi. Axı, Aynisin Azərbaycanda və onun xaricində nüfuzu çox böyük idi, deyə keçmiş baş redaktor söyləyib. Həsənova deyib ki, Əli Həsənovun Aynisinə bağlı dırnaq arası fəaliyyətini yoxlamaq indi də gec deyil. Azərbaycanda övladlığa götürülən, o cümlədən sağlamlıq imkanları məhdud 18 yaşına dək uşaqlara görə aylıq müavinət verilə bilər. Məlumata görə bununla bağlı təkliflər hazırlanır və sosial müavinətlər haqqında qanuna dəyişiklik təklif edilir. Nəticədə övladlığa götürülən uşağa görə hansı halda müavinət təyin ediləcəyi də müəyyənləşir. Bu səbəbdən müavinət valideynlərini itirmiş və ya valideyn himayəsindən məhrum olmuş 3-18 yaş arası uşağı, o cümlədən 0-18 yaş arası sağlamlıq imkanları məhdud uşağı övladlığa götürən şəxsə 2021-ci ilin yanvarın 1-dən sonra övladlığa götürülən uşaq üçün uşağın övladlığa götürülməsi haqqında məhkəmənin qanunu qüvvəyə minmiş qətnaməsi təqdim edildikdə təyin olunacaq. Dövlət qulluqçularına ömürlük müavinət, yaşa görə müavinət, 18 yaşından yuxarı əliliyi olan şəxslərə əliliyə görə müavinət, ailə başçısını itirməyə görə müavinət, müvafiq icra hakimiyyəti orqan tərəfindən müəyyən edilmiş bəzi kateqoriya şəxslərə kommunal nəqliyyat və digər xidmətlərə görə müavinətlərdən birini almaq hüququ olan şəxslərin övladlığa götürülən uşağa, o cümlədən sağlamlıq imkanları məhdud 18 yaşına da uşağa görə aylıq müavinət almaq hüququ yarandıqda həmin şəxslərə hər iki müavinət təyin ediləcək. Baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsində bir müddətdir xaricdə sığınan Azərbaycan hökumətini sərt tənqid və şantaj edən Qurban Məmmədov barəsində araşdırmalara başlanılıb. Məlumata görə idarədə Qurban Məmmədova aid olan torpaq sahələri, yaşayış evləri və mənzilləri hansı yolundan əldə etdiyi araşdırılır. Qeyd edək ki, siyahısı son günlərdə yayımlanan mənzillərin Qurban Məmmədova Prezident Administrasiyasının sabiq rəhbəri Ramiz Mehdiyev və şöbə müdiri Əli Həsənovun diktəsi ilə verildiyi iddia edilir. Gürcüstanın güc birlikdədir müxalif birliyi sabiq prezident Mikhail Saakashvilini baş nazir vəzifəsinə rəsmən namizəd irəli sürüb. Bu barədə təşkilatda təmsil olunan Vahid Milli Hərəkat Partiyasının sədri Qriqol Vaşadze keçirdiyi brifingdə bildirib. Onun sözlərinə görə Saakashvili Gürcüstana qayıtmalı və xalqla görüşməlidir. Stat, məhz buna görə də Vahid Milli Hərəkat Partiyası həm də güc birlikdədir birliyində təmsil olunan bütün digər partiyalarda onun Gürcüstanın baş nazirliyinə namizəd irəli sürülməsi barədə qərar qəbul edib. Statın sonu. Müxalifətçi qeyd edib ki, keçmiş dövlət başçısı bugün Gürcüstana qayıdış planı barədə ətraflı məlumat təqdim edəcək. Belarus diktatoru Aleksandr Lukaşenkonun yaxın günlərdə Rusiyanın paytaxtı Moskvaya səfəri gerçəkləşə bilər. Bu barədə Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov bildirib. Onun sözlərinə əsasən, Belarus liderinin səfərinə hazırlıq aktiv mərhələdədir. Stat, Lukaşenkonun Moskvaya sentyabrın 13-də səfər edəcəyi ilə bağlı mediada yayılan məlumatlar yalandır. Ümumilikdə isə səfər yaxın zamanlarda baş tuta bilər. Zamanı gələndə bu barədə məlumat verəcəyik. Statın sonu. Azərbaycan Respublikasının İnsan Hüquqları üzrə müvəkkili Ombudsman Səbinə Əliyeva bir qrup abituriyent tərəfindən Ombudsmana edilmiş müraciət əsasında Dövlət İmtahan Mərkəzinə məktub ünvanlayıb. Ombudsman aparatından bildirilib ki, müraciətdə koronavirus pandemiyası ilə əlaqədar olaraq məktəblərin bağlanması, həmçinin qrup halında məşğələlərin məhdudlaşdırılması ilə bağlı abituriyentlər üçün yaranmış çətinliklər, internetə fasiləsiz çıxışın olmaması səbəbindən bəzilərinin onlayn dərslərə qoşulmasında ortaya çıxan problemlər, imtahan vaxtlarının dəyişdirilməsi məsələsi və bütün bunların nəticədə həmin abituriyentlərin imtahanlarda yüksək bal toplamasına mane olduğunu qeyd edib.
Abituriyentlerin Səbinə Əliyevaya müraciətini və bütün dünyada olduğu kimi ölkəmizdə də koronavirus pandemiyasının daha geniş yayılmasının qarşısını almaq üçün görülən tədbirlərin normal həyat şərtlərini dəyişməsini, eyni zamanda cari ilin məzunlarının əvvəlki ilin abituriyentləri ilə müqayisədə daha gərgin psixoloji vəziyyətdə olmasını nəzərə alaraq müvəkkil müsabiqə şərtlərinin yumşaldılması və yaranmış vəziyyətlə bağlı müvafiq köməklik göstərilməsi ilə bağlı Dövlət İmtahan Mərkəzi rəhbərliyinə müraciət edib. Bax belə bugünlük və bu saatlık bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.